Olmasın, bu olsun filminde meşhur Gülnaz rolünü canlandıran aktrisa Tamara Gözalova dünyasını değişip. Bigaz haber verir ki bu barədə Qafqaz İnfaya Tamara Gözalova'nın qohumları məlumat verib. Qeyd olunub ki, 80 yaşlı aktrisa həyatını itirib. Qeyd edək ki, Tamara Gözalova ATV-nin ilk diktorlarından biri olub. 1956-cı il May ayının birinde efirə çıxıb. Hatırladık ki, Tamara Gözalova 1940-cı ilin fevralın 14-də Bakıda, İçəri şəhərdə Ziyalı ailəsində anadan olub. 1957-ci ildə Bakıdakı 190 saylı orta məktəbi, 1965-ci ildə Bakı Dövlət Universitetinin Şərqşünaslıq Fakültəsinin kitabxanaçılıq şöbəsini bitirib. 65-ci ildən 2011-ci il yanvarın 18-nə qədər Mirzə Fətəli Axundov adına Azərbaycan Milli Kitabxanasında şöbə müdiri vəzifəsində çalışıb. 56-59-cu illərdə Bakı Televiziya Studiyasında işə başlayan Tamara Gözəlova Azərbaycan Dövlət Televiziyasının ilk xanım diktoru olub. Azərbaycan kinosunun şah əsəri sayılan Üzeyir Hacıbəyovun eyni adlı operettası əsasında çəkilən ilk rəngli və tam metrajlı il arasında Məşədi İbad adı ilə məşhurlaşan O Olmasın Bu Olsun filmində məşhur Gülnaz rolunu canlandırıb. Allah rəhmət eləsin.